Gecə yuxumda su görmüşəm, hələ at minməyimi demirəm. Arzuma çatacam, bu gecə. Yaratdığına şükür. Ay, bir qızın əlinə kənd çolpası nətər yaraşarmış. İllahdakı o çolpanın çırpınışına bax, xudaya. Elə bil gözəl bir qız ağışında çırpınır. Kaş o çolpanın yerində mən olaydım dana. Alaydım məni qoynuna. Can verəydim qoynunda. Əşi kimi qartal olmaq istəyir? Kimi şahin olmaq istəyir? Nə bilməyə kimi simuh quş olmaq istəyir? Amma mən bu deyil. Bu saniyə kənd çolpası olmaq istəyirəm dana. Xublar arığından yarmaq olmaz. İyidinəm dəmi gərək çağ ola. Bəstə boylu gərək mina gərdənli zülfü siyah var əndamı ağ ola. Astamınlar olmamış ver kəsim dana başın. Ha? Deyirəm ver başın kəsim dana. Buyur. Ali. Üzün qıbla atmaq yadından çıxmasın. Yaxşı, mənim qibləcağım. Bıçağımı ver. Mənim səcdəcağım. Bir maya bud gərək, baldırı yoğun. Sərasər ət basar dizin, topuğun. Əl vuranda dura buğum babuğum. Titrəyə quyruqdan çox yumşaq ola. Bismillah dedim mi? Dedim. Al adana. Sağ ol, katana. Başım çağır. Astalaşır Milya. Deyirəm. Dümsüyündən, tifiyindən, pişəndən maha da verərsiniz. Diyaşdın ha. Bacın çağırmır, bacın bağırır. Vay, qız imkan verməz dana, vaxtı öldürək. Vaxtavarın da elə vahiməli səsi var ki, bağıranda...